həmişə yeyib içib yaşıl otun üstündə oturub istirahət etmək olmaz ki, fiziki və zihni yorğunluğu təkcə passiv istirahətlə yox, elə aktiv istirahətlə də çıxarmaq olar. Axı, hara gedim deyirsinizsə, o zaman sujeti izləyin. Onu insanın ən yaxın dostu da hesab edirlər. O həm də məğrurluq, dözümlülük və əzəmət rəmzidir. Buna görə də elə tarixən ata sevgi və qayğı ilə yanaşılıb. Atların hərkəsi heyrətləndirmək və insanların psixologiyasına müsbət təsir etmək gücü var. At sürən zaman insanın bütün sümükləri oynayır. Alimlərin də fikrincə, at sürmək ürək, qan, damar, tənəffüs problemləri olan şəxslərə özəlliklə müsbət təsir göstərir. Elə ona görə deyiblər, at sürmək sağlamlıqdır. Hər zaman sağlam olun. Atımızın adı Francesco, 15 yaşındadır. Özəlliyi odur ki, alman cinsidir. Konkur idman növü üzrə bir çox nailiyyətləri var. Bu idman atı olduğu üçün mən özüm məşğul oluram. Şagirdlərimizi öyrədirik bir atı. Klubumuzda 50-dən çox at var. Onun 12 dənəsi Avropa cinsidir, alman cinsi, konkur idman növü üzrə. İngilislər var, Qarabağ atları var, Dilboz var, yerli atı. Ərəbimiz də var. Bugün dünyanın 260-a yaxın ən çox tanınan at cinsinin ikisi ölkəmizdədir. Qarabağ və Dilboz atları Azərbaycanın simvollarından birini çevirib. Bütün dünyada tanınan bu atlar ölkəmizin təbliğində də böyük rol oynayır. Qızılı kürən rəngini günəşdən, güc qüdrətini dağdan alan Qarabağ atlarının yanında Qarabağ atlarını digər atlardan fərqləndirən təkcə bu cəhəti deyil, eyni zamanda qüdrətidir. Qeyd edim ki, əgər siz də at sürməkdə hər hansı bir təcrübəniz yoxdursa, o zaman ilk dəfə üçün Qarabağ atlarına minməyiniz tövsiyə olunmur. At sürmək həm zövq verir, həm də faydalıdır. Bundan başqa siz qarşılıqsız sevən bir dost da qazanmış olacaqsınız. Yetər ki, maraq, vaxt və kiçik bir büdcə olsun. Belura Mikayəllı, Allah şükür, Verdiyev, Telesəhər.